Nazirlər Kabineti doktoranturaların yaradılması və doktoranturaya qəbul qaydalarında dəyişiklik edir. Publika Aznası Nazirlər Kabinetini istinadla xəbər verir ki, 2021-ci il 23 fevral tarixli 265-hökb nömrəli qanunla Hərbi vəzifə və Hərbi xidmət haqqında qanununa edilmiş dəyişikliyə əsasən təhsili davam etdirmək üçün doktoranturaya qəbul üzrə ilk imtahanından müvəffəqiyyətlə keçən çağırışçılara 3 ay müddətində dövlət hüququ verilir. Bununla əlaqədə Nazirlər Kabinetinin doktoranturaların yaradılması və doktoranturaya qəbul qaydalarında etdiyi dəyişikliklər aşağıdakılardan ibarətdir. Doktoranturaya illik qəbul və dissertantların təhkim olunma planları ali təhsil müəssisələrinin elmi məssəbə və təşkilatların sifarişləri əsasında onların tədqiq olduqları müvafiq qurumlar tərəfindən Azərbaycan Respublikasının Nazirlər Kabinetinə təqdim olunur. Azərbaycan Milli Elmlər Akademiyasının və Azərbaycan Respublikası Təhsil Nazirliyinin rəyləri əsasında hər il aprelin 1-inədək təsdiq edilməlidir restoranta qəbul hər ilin iyun və sentyabr ayları ərzində keçirilməlidir.